Kanalımıza müraciət edən Rəmziyə Cəfərova bildirir ki, onun 4 xəstə övladı var. 2 oğlu ürək xəstəliyindən əziyyət çəkir. Bir qızının görməsində, digərinin isə yeriməsində problemləri var. Vətəndaş bildirir ki, həyat yoldaşı 17 ildir ki, hərbi qulluqçudur. Ailə isə 3 ildir ki, kirayədə yaşayır. Deyir ki, Sumqayıt rayon icra hakimiyyəti başda olmaqla aidiyyatı qurumları olan müraciətləri nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. 4 uşaq anasıyam. O Həsən isim balalarım ürək qüsurludular. 5 yaşları var. Hal-hazırda 5 yaşına keçiblər. Anadan olan kimi demədi. 40 gün keçmişdir. Qrip oldular, apardım xəstəxanaya. Sonra həkim mənə dedi ki, apar bunların ürəyini exo elətdir. Apardım, exo elətdirdim. Uşaqların ürəyi problemli çıxdı. Ona görə də dəfələrlə müraciət elədim, sağlam ailə apardım, mərkəzi klinikasına, Topçubaşov, yəni çox xəstəxanalara apardım. Axırda mənə əməliyyat dedilər. Əməliyyatı da ki, 35 min dollar pul götürür. O da ki, yoxumdur imkanım. Dəfələrlə müraciət eləmişəm cənab prezidentimizə, Mehriban xanımıza. Müraciət eləmişəm. Bəli, eləmişəm. Dəfələrlə müraciət eləmişəm. Yəni, onlar da ki, yazılı sürətdə göndərirlər icra başçısına. İcra başçısı da deyir, bizdə belə bir vəsait yoxdur. Biz sizə köməkliyə eləyək. İndi mən də qalmışam belə, dərdimi kimə danışım. Bir qızım var, yəni iki qızım var. Hərəsi bir cür xəstədir. Birinin gözündə problemi var, birinin də ayağında problemi var. Pləkəndən qarxa bilmir, yəni neçə dəfələrlə və daha o həkim də qalmayıb aparmışam. Onun ayağına baş atsan olmayıb da, yəni biri desin ki, mənim başım çıxır. Ancaq aparatlara da salmışam, skalyoz çıxıb belində. Onu da gəlim, müalicə eləyə bilmirəm. İndi buradan üzümü tutub, cənab prezidentimizdən kömək istəyirəm, dəstək istəyirəm. Mənə kömək eləsin. Hal-hazırda bu evimdə qalıram, burada da kirayədə qalıram. Neçə ildir? Neçə ildir? 3 ildir, 4 ildir belə kirayədə qalıram. Dəfələrlə də müraciət edirəm ki, ən azından mənə bir daxma versin. Mən də ki, bu kirayə pulunu balalarıma yemək pulu eləyim. Bundan da bir xəbər çıxmır. Düzdür, səsim cənab prezidentimizə çıxır, çatır, amma o da göndərir icra başçısına. İcra da deyir ki, bizdə belə bir vəsait yoxdur. Azərbaycan xalqımızdan köməkli istəyirəm, mənə dəstək olsunlar. Cənab prezidentimizdən kömək istəyirəm, Mehriban xanımdan kömək istəyirəm ki, mənə dəstək olsunlar. Mən də bu gələcəyin əsgərlərini böyüdüm. Özüm hərbiçi ailəsiyəm. Yoldaşım 17 ilə yaxındır, vətənin keşiyində durur. Hələ də durmaqdadır. Mən də istəyirəm, mənim balalarım da böyüyüb vətənin keşiyində dursunlar. Mənə dəstək olmayınızı xahiş edirəm sizdən, cənab prezidentimiz. Mənim də səsimə səs verin, sizdən xahiş edirəm. Bir hərbiçi ailəsi kimi mənim bu körpə balalarıma bir daxma verin. Xahiş edirəm, o pulu mən balalarıma yemək pulu eləyim. Yoldaşımın da ki, maaşı kreditə gedir. Balalarım olanda orada kredit götürmüşəm Kapital Bankdan. Onda da gecikmələr olur, ödəliyə bilmirəm. Yoldaşımın maaşı bütövlüklə kreditə gedir. Siz özünüz işləmirsiniz? Xeyr, özüm işləmirəm. Özüm də xəstəyəm. Belimdə yırtıq var. Yəni, mən heç nə götürə bilmirəm. Adı evi süpürə bilmirəm. Mənim belim qırılıb. Ağır qaldıra bilmirəm. Xeyr, belim qırılıb. Bilmirəm, hansına müalicə eləyim, nəyə müalicə eləyim, uşaqların yeməyinə mi? Yoxsa xəstəliyinə mi? Ona görə xeyirxah insanlardan kömək istəyirəm ki, mənə dəstək olsunlar. Ən azından balalarımı böyüdüm. Kimin nəyə imkanı yetərsə, dəstək olub, kömək olsunlar mənə. Mənim də arzum var ki, mən də balalarımı böyüdüm, mən də vətən keşiyində durmağa göndərim balalarımı. Xahiş edirəm, mənə dəstək olun. Məsələ ilə bağlı Sumqayıt Şəhər İcra Hakimiyyətinin mətbuat xidməti rəhbəri Eyvaz Qocayevlə əlaqə saxladıq. O isə öz növbəsində vətəndaşların evlə təmin edilməsi məsələlərinin İcra Hakimiyyətinin səlahiyyətində olmadığını bildirdi. Onları nazirlik basır, Müdafiə Nazirliyi.
yəni onlar ya da ki, sosial ev məsələsində, ya da sosial müdafiə nazirliyi baxanda biz icra hakimiyyətində məclis fondunda hər bir yoxdur. Ümumiyyətən də ki, yəni o əlayətlərin çərçivəsində deyil, yəni müraciət. Şəhid ailələrini və s. yəni onların qeydiyyatını biz aparırıq. Təqdim edirik sosial müdafiə nazirliyi versin onlara. Müdafiə nazirliyində müraciət edilsin ya yəni başqa prosedur yoxdur, deyim ki, yəni belə müraciət eləsə həll oluna bilər də. Yəni hərbiçilik faktik olaraq yoldaş işləyir. Yəni işləyirsə ya ipotekadan nə götürməlidir ya da başqa